Rusiyalı boksçu Maksim Dadaşovun dul həyat yoldaşı Yelizavet Apuşkin idmançının həyatının son dəqiqələrindən danışıb. Qadının sözlərini Sports Ru saytı təqdim edir. Apuşkin həkimlərin ona idmançının sağ qalmaq şansı olmadığını söylədiklərini bildirib. Məni onun palatasına gətirdilər. Ondan milyon ədəd boru çıxırdı. Böyük cihazlar, sistem aparatları var idi deyə Dadaşovun həyat yoldaşı təsvir edib. O, həyat yoldaşının başında əski ilə sarılmış deşik, yara izinin olduğunu da əlavə edib. Apuşkinin sözlərinə görə, o vaxt Dadaşov artıq beyin ölümü keçirmişdi. Buna baxmayaraq, o, oğlu Danieli atası ilə sağollaşa bilməsi üçün palataya gətirib. Danieli otağa daxil olan kimi atasını silkələməyə başladı. Ata, qalx dedi, bu çox qorxunc idi, mən bunu ömrüm boyu xatırlayacam. 8 saat sonra idmançının qan təzyiqi aşağı düşdü və həkimlər Apuşkin onun tezliklə öləcəyini deyiblər. Bir saniyə sonra onlar hamısı defibrilyatora tərəf qaçdılar ki, ona süni ürək masajı etsinlər. Mən şirandan onun beyninin necə axdığını gördüm. Həkimlər 3-4 dəfə Dadaşovun ürəyini işlətməyə çalışsalar da müvəffəq ola bilməyiblər. Onun son nəfəsini gördüm. Mən həyatımın parçalandığını hiss etdim, deyə Apuşkin bildirib. Dadaşov iyulun 23-də vəfat edib. Onun ölüm səbəbi Porto Rigali Sabriel Matiyası ilə döyüşdə aldığı zaman travmalar olub. Rus idmançının vəziyyəti döyüş zamanı pisləşib. O hələ ringdə olarkən insult keçirib. Dadaşov xəstəxanaya iyulun 20-sində gətirilib və ona orada trapanasiya edilib. İdmançı avqust ayının 4-də dəfn olunub. Matiyasla döyüşə qədər Dadaşov bir dəfə də olsa məğlub olmayıb. Ardıcıl 13 qələbə qazanan idmançı bunlardan 11-ni nokautla tamamlayıb.